Son zamanlar Veyseloğlu Qrup MMC-nin sahibi Azərbaycan biznes dünyasının ən müəmmalı şəxslərindən biri olan Aydın Talıbovun deputatlıq arzusuna düşməsi ilə bağlı xəbərlər tirajlanır və deyilənə görə bu xəbərlər iş adamını çox narahat edir. Əslində burada qeyri-adi bir şey də yoxdur, çünki bütün həddi buluğa çatmış ölkə vətəndaşları kimi Aydın Talıbovun da parlamentdə təmsilçi olaraq çıxış etmək hüququ var və onun bu hüququ konstitusiya ilə müdafiə olunur. Amma yenə də vətəndaş Aydın Talıbovun iş adamı kimi fəaliyyətində bir sıra qeyri-adi hallar var. Onlardan birincisi ölkədə qida sektorunda monopoliya sahiblərindən biri, mülkiyyətində istehsal zavodlarının ölkə miqyasında 300-dən artıq supermarketlərin və marketlərin, həmçinin Ulduz Şokolad Fabriki, Naxçıvanda Sirab Mineral Sular Zavodunun, Favorit Xonça, AVT Logistik kimi xidmət və satış mərkəzləri, cürbəcür kafelərin sahibi və hətta ki avtomobillərinin satış dilleri olan Aydın Talıbovun şəxsi sərvəti haqqında məlumatların olmamasıdır. Maraqlıdır. Veyseloğlu Qrup MMC hüquqi şəxsinə aid olan bütün bu sərvətlər tək Aydın Talıbova aiddirsə, onda onun adı niyə Forbes'in siyasında yoxdur? Çünki bütün bu sadalanan biznes strukturları ilə tək Aydın Talıbov Forbes'in siyasına düşməlidir. Onu da qeyd edək ki, tək Aydın Talıbov deyil, Azərbaycanda bir çox iş adamları Forbes'in siyasında yer almalıdırlar. Amma nə sirdirsə, Azərbaycandan olan qeyri-məmur biznesmenlər belə bu siyahıya düşmürlər. Bəlkə ona görə ki, onların biznesi heç də şəffaf deyil. Əlbəttə ki, bu sual daha çox hökumətin müəyyən qurumlarına, xüsusən də vergi xidmətinə aiddir. Onlar bu suala açıqlıq gətirməlidirlər, amma yenə potensial bir seçici ya da bir vətəndaş kimi Aydın Talıbovun sahib olduğu mal varlığı məni maraqlandırır. Xüsusən, Veyseloğlu Qrup bütünlükdə Aydın Talıbovun şəxsi sərvətinə aid deyilsə, o zaman onun şəxsi sərvəti nələrə əhatə edir və bu sərvət haqqında hardan məlumat almaq olar? Ən nəhayət, Aydın Talıbovun şəxsi hesabına Veyseloğlu Qrupdan hər il nə qədər qazanc daxil olur və Aydın Talıbov bu qazancdan hər il nə qədər vergi ödəyir? Ümid edirik ki, deputat olaraq xalqın müəyyən hissəsinin təmsilçisi olmaq istəyən Aydın Talıbov bu suallara şəffaf bir şəkildə aydınlıq gətirəcək və onun biznes fəaliyyəti ilə bağlı uzun illərdir havadan asılı qalan çoxsaylı suallara cavab verəcək. Bu sadəcə bizim arzumuzdur. Hələlik isə bu arzumuzu bir tərəfə qoyaraq Aydın Talıbovun ara supermarketində vətəndaşın cibindən 3 qəpik artıq çıxarmaq naminə ortaya qoyduğu tamah dişindən danışaq. Xatırladaq ki, 15 fevral 2023-cü ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən ticarət şəbəkələrinə göndərilən məktub əsasında pərakəndə satış məntəqələri polietilen torbaları öz müştərilərinə pulla satırlar. Öncədən qeyd edək ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bu qərarının ölkə ekologiyasına müsbət təsiri haqqında heç nə demək mümkün deyil. Amma uydurma endirimlərlə alıcıya minnət qoyan və buna rəğmən yüksək qiymətlərlə malları istehlakçılara satan ticarət məntəqələri Ekologiya Təbii Sərvətlər Nazirliyinin bu qərarından normal qazanc əldə edirlər. Hətta bu qazanc o qədər normaldır ki, Aydın Talıbov ara supermarketində alıcını daha çox polietilen torbalar almağa məcbur edir. Yəni, Aydın Talıbov bunu özü üçün əlavə gəlir yeri olaraq görür və ona görə vətəndaşdan əlavə 3 qəpik çıxarmaq da qənimətdir. Xatırladaq ki, ara supermarketlərinə savayı başqa ticarət məntəqələrində də belə hallar müşahidə olunmur. Biz dəfələrlə ara supermarketində bununla bağlı alıcıların şikayətləri ilə üzləşmişik. Şikayətləri isə bir qayda olaraq müdiriyyətdən bildirirlər ki, onlara bu torbalar mərkəzləşdirilmiş şəkildə gəlir və bununla bağlı nəsə etmək onların səlahiyyəti xaricindədir. Görünür ki, digər supermarketlərin sahiblərindən fərqli olaraq Aydın Talıbov üçün vətəndaşın cibindən əlavə 3 qəpik çıxarmaq önəmli məsələdir. Çünki atalar deyib ki, dama-dama görürlər deyə Poligon infoda yayımlanan məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.